Salam, hər vaxtınız xeyir, dəyərlilər kanal izləyiciləri. Bugünkü videomuzda Dövlət İmtahan Mərkəzinin 10-cu sinif test toplusundan Y variantı suallarının izahlarını paylaşacağam sizlər üçün. Paylaşdığım videoların ən əsas hissəsində 11-ci sinifin də izahlarını ə, istəyənlər çox olub. Ona görə də növbəti videolardan çalışacağam ki, 11-ci sinifə aid ə, testlərin də izahlarını sizlər üçün paylaşım. Keçək ə, testlərin izahına. 1-ci sual. Hansı söz kökü və şəkilçiyə düzgün ayrılmayıb? Yaxalandı sözünün kökü yaxa, insanın yaxası. Yaxasından tutub yaxalayırsan. Yaxalayıb yaxalanmaq feili var ondan da, yəni tutulmaq mənasında yaxalanmaq. D da qrammatik şəkilçisi doğrudur. Uzaqlaşdım sözündə uzaq sözün kökü doğrudur. laş leksikdir. Bu da doğrudur. Deməli uzaqlamaq feili olmadığı üçün laş bütöv götürülüb. D burada zaman şəkilçisi kimi, m da şəxsənluğu kimi ayrılıbdır. Deməli doğrudur. Qorxaq sözünün kökü qorxmaq felidir. Qorxmaq felindən qorxaq sifəti yaranıb, ondan da qorxaqlıq ismi. Bu da doğru ayrılmışdır. Yoxlamaşık sözünün kökü yox sözü deyil. Yoxlamaqdır. Çünki yoxdan yoxla yaranmaz. Əgər məsələn yoxsul sözünü qeyd eləsəydi bura, deyərdim ki, hə, yoxsul yox sözündən yaranır. Niyə Çünki məndə yoxdur ki, yoxsulam. Amma yoxdur ki, yoxla olmur. Məna tərəfdən düzgün gəlmədiyi üçün doğru cavabımız burada D bəndi olacaq. Sözün kökü yoxlama olmalıdır. İzlənildi sözündə iz. İzlə, izlənmək, izlənilmək didə qrammatik. Deməli doğrudur. Cavab olacaq D bəndi. Keçək ikinci suala. Eyni köklü sözlər deyil. Yağıntı sözünün kökü yağmaq feili. ıntı da ə yağmaq felindən düzələn isimdir. Yağmur sözünün kökü də yağmaq felidir. Murda burada leksik şəkilçidir. Birlik sözünün kökü 1 bir sayı, birlik ismi, birlik sözünün kökü də 1-dir. C də yenə leksik şəkilçidir. Yəni hər ikisi düzəltmə sözdür və hər ikisinin kökü 1 sayıdır. Qırıcı sözünün kökü yenə qırmaq felidir. Qıcı leksik. Qırğın sözünün kökü də qırmaq felidir. Qğın leksik. Hər iki söz düzəltmədir və hər iki sözün ə kökü feildir. Deməli qırmaq fel olduğu üçün eyni köklüdür. Köklü sözünün kökü kök, lü leksik, kök yenə burada kökdürsüz, leksikdir. Yəni hər ikisi quruluşca düzəltmədir, tərtibində leksik şəkilçisi var və hər ikisinin kökü eyni sözdür. Demə eyni köklü söz sayılır budur. Gözlük sözünün kökü gözdür, lük leksik, gözəl sözünün kökü gözəl sadə sözdür. Sadə və mürəkkəb sözlər eyni köklü ola bilmədiyi üçün doğru cavabımız olacaq E variantı. 3. Düzəltmə sözlərdir. Dilək sözü dil sözündəndir. Daha doğrusu sözün kökü dil idi. Dildən diləmək feili yaranır. Diləmək felindən dilək sözü yaranır. Yəni dilək ismi diləmək felindən, diləmək felində dil isminənmələ gəlmişdir. Yəni söz düzəltmədir. Kələk sözü sadə sözdür. Oyaq sözü sadə sözdür. Dayaq sözü dayamaq felindəndir, q leksikdir. Qovaq sözü sadə sözdür, bəzək sözü bəzəmək felindəndir, q leksikdir. Yəni 6, 4 və 1 düzəltmə sözlərdir. Doğru cavab C variantı. Düzəltmə ismindən əmələ gəlmiş düzəlmish feldir. Yəni ismindən düzələn fel istəyir. Alovlandı sözünün kökü alov Alovlamaq feili olmadığı üçün lan bütöv leksikdir, d qramatik. Sancıldı sözünün kökü sancmaq feili, ı leksik, sancı ismi, sancılmaq feili olmadığı üçün lan bütöv leksikdir, d də qramatik. Dalğalandı sözünün kökü dalğa, dalğalamaq olmadığı üçün lan bütöv leksikdir, d qramatikdir. Yaxşılışdı sözünün kökü yaxşı, yaxşılamaq feili olmadığı üçün laş bütöv leksikdir, d qramatikdir güçsüzləşdi sözünün kökü güc ismi, gücsüz sifəti, gücsüzləşmək feili olmadığı üçün ləş bütöv leksikdir, di də qrammatikdir. Deməli burada şərtdə nə istirir bizdən? Düzəltmə ismindən düzəlmiş fel. Alovlandı sözündə alov sadə isimdir. Sadə isimdən fel düzəlib. Ona görə A bəndi olmaz. Dalğalandı sözündə yenə dalğa sadə isimdir və sadə isimdən düzəlmiş fel var. Ona görə C də olmaz. Güçsüzləşdi sözündə gücsüz sifətindən əvələ gəlmiş fel var. Yəni isimləndən əmələ gəlməyib. Ona görə i olmaz. Yaxşılaşdı yenə yaxşı sifətindən əmələ gəlmiş fel var. Dd olmaz. Sancılı landa sözünə baxım bir dənə. E, sancı ismindən əmələ gəlmişdir və sancı ismi də sancmaq felindən əmələ gəlmiş düzəltmə sözdür. Yəni sancı sözünün özü sancmaq felindən əmələ gəlmiş düzəltmə sözdür. Yəni düzəltmə söz Bu etdü düzəltmə ismindən düzəlməş felidir. Fiil. Sancılanmaq feili artıq burada düzəltmə sancı ismindən əvələ gəlmişdir. Ona görə doğru cavabımız B bəndi olacaq. Keçək 5-ci suala. Qeyri-müəyyən əvəzlik hansı cümlənin xəbəridir? Hər kəs öz işi ilə məşğul olsun, nə üçün məşğul olsun? Burada mürəkkəb felinlə ifadə olunan əvəzliklə yox. A bəndi getdi. Bu işlərin səbəbkarı sən sensən, kimdir? Sən sensən. Burada da şəxs əvəzliyindən faydalanıb. B də olmaz. Mənim müraciətim hamiyadır. Kimədir? Hamiyadır. Hamma qeyrməyin əvəzliyidir. Elə doğru cavabımız C bəndi olacaq. Məktubun əsli özündədir. Kimdədir? Özündədir. Öz təyinəvəzliklə faydalanıb, bu da olmaz. Nə edəsən vəziyyət belədir. Necədir? Belədir. Belə də işarəvəzlikdir. Ona görə D olmaz. Doğru cavab C bəndi. Gəldik 6-cı suala. Birində şəkilçi işlənmədən tabellik əlaqəsi yaranmışdır. Elmi öyrənmək elm elmi nəyi burada şəkilçi var. Telefonun səsi telefonun şəkilçi var. Ondan soruşanda o dan şəkilçi var. Tarixi bilmək tarix sözün kökü i qramatikdir, şəkilçi var yenə. Siyasi məsələ, necə məsələ? Siyasi sözün köküdür. Deməli burada heç bir şəkilçi yoxdur və tabelilik əlaqəsi var. Doğru cavab e variantı. 7 Tərkib hissələrindəki hadisələr ardıcıl sadalanan tabesiz mürəkkəb cümləni müəyyən edin. Yəni ardıcılıq əlaqəli tabesiz mürəkkəb cümlə istəyir bizdən. külək gücləndi və dalğalar sahilə hücum çəkdi. Bu cümlə həm ardıcılıq əlaqəsinə oxşuyur, həm də səbəb-nəticə oxşuyur. Kiçik bir incəlik var bu iki əlaqə arasında. Baxın, ardıcılıq əlaqəsi deyir ki, birinci tərəfdə işim tamamilə bitsin, Sonra ikinci tərəfə keç. Baxın, bir nümunə yazıram. Məsələn, qapı açıldı. O içəri girdi. Qapı açıldı. Qapı tamamilə açıldı və proses bitdi. Aydındım mı? Yəni qapı açıldı, dayandı. Burdakı iş artıq bitdi. Sonra keçdik biz davamına. O içəri girdi. Bu ardıcıllıqdır. Çünki birinci tərəfdəki iş tamamilə bitir, sonra ikinci tərəfdəki başlayır. Yəni ardıcıl davam edir hadisələr. İndi gəlin A bəndinə baxaq. külək gücləndi, dalğalar sahilə hücum çəkdi. Burada da bir ardıcıllıq məzmunu var, amma belə birincəliyi var ki, külək gücləndi, proses bitdi, sonra külək dayandı birdən və dalğa hücuma, ə, dalğa sahilə hücum çəkdi. Elə olur, yoxsa yenə dalğa sahilə hücum çəkən vaxtı yenə külək əsib, yenə eyni zamanda külək güclənib, düzdürmü? Deməli külək gücləndi ifadəsi burada heç bir zaman bitmir. Bitmədiyi üçün də bu səbəb nəticədir. Yəni dalğaların sahilə hücum çəkmə səbəbi küləyin güclənməsidir. Burada ardıcıllıq yoxdur, çünki külək gücləndi ifadəsində proses bitmir. Yəni dalğa sahilə hücum çəkdir zaman da külək gücləndir. Yəni külək davam eləyir rəsməyə, heç bir proses bitmir. Ona görə əgər proses bitsə birinci tərəfdə, tamamilə bitsə bu olur ardıcıllıq əlaqəsi. Yox, bitməsə səbəb nəticədir rəqləndirməyin yolu budur. Ona görə A bəndi səbəb-nəticə əlaqəli təbii mürəkkəb cümlədir. Quş kimi atın belinə sıçradı, cəhər götürüldü. Yəni cəhər at mənasında işlənir. Bu ta, artıq ardıcıllıq əlaqəsidir. Bunun hardan bildik? Baxın indi quş kimi atın belinə sıçradı, proses tamam ilə bitdi. Düzdürmü? Artıq o atın belindədir, iş bitdi. Ardın nə oldu? Cəhər götürüldü. Yəni at yerindən götürüldü. Bu artıq ardıcıllıq əlaqəsidir. Birinci tərəfəki proses bitdi tamam ilə. İkinci tərəfdə onun davamı oldu. Deməli, doğru cavabımız elə B bəndidir. Digər bəndlərə də baxaq. Cəmaət əl çalır, iki gənc həvəslə oynayırdı. Deməli, bu zaman əlaqəli tabe siz mürəkkəb cümlədir. Zaman əlaqəsində belə bir qayda var ki, vergüldən bu tərəf var, sağ tərəf və sol tərəf. Yerlərini çox rahat çəkilə dəyişə bilirsən. İki gənc həvəslə oynayır, cəmaət əl çalırdı. Gördüyünüz necə rahat çəkilə dəyişə bildi, çünki zaman əlaqəsidir. Qapı atılanda onu dəhşət bürüdü. Qoşa nöqtə aydın məsələdir ki, aydınlaşdırmadır. Toğrul getmək istəyirdi, ancaq anası buraxmırdı. Ancaq da qarşılaşdırmadır. Demək, doğru cavabımız oldu B bəndi. Gəldik 8-ci suala. Qeyri-müəyyən şəxsi cümlələri müəyyən edək. İndicə xəbər verəcəklər. Əvvəllər onlar artırıram. Onlar indicə xəbər verəcəklər. Olduğu üçün də qeyri-müəyyən şəxsdir. Hərə bir söz də yerdir. Kim hərə Cümlənə mübtədası var, deməli müəyyən şəxsli cümlədir. 2 getdi. Sizin barədə çox danışırlar. Kim? Onlar. Yəni onları bərpa eləyə bilərəm və llar şəkilçisi var. Deməli 3 də qeyri-müəyyəndir. İşləməyənə təmbəl deyirlər. Onlar deyər yoxsa hamı deyər? Artıq buna hamı təmbəl deyər. Çünki bu ümumi şəxsli cümlədir. Bəziləri artıq imtahan vermişdilər. Kim imtahan vermişdi? Bəziləri. Cümlənin mübtədası var. Deməli bu müəyyən şəxsli cümlədir. Doğru cavab olacaq 1 və 3. Gəldik 9-cu suala. Uyğunluğunu müəyyən edin. Buranı təmizləyək. Tabeli mürəkkəb cümlə, tabesiz mürəkkəb cümlə, sadə cümlə. Elə yaşamalısan ki, ki, vergül, demək bu tabeli mürəkkəb cümlədir. 2-yə yaz, 1-ə yazdığın hərəm. Şəxsiyyəti valideyn, ruhi isə müəllim tərbiyə edir. Hə. Burada Belə bir məsələ var ki, vergüldən əvvəlki hissənin xəbəri sadəcə ixtisara gedib. Yəni şəxsiyyəti ə, valideyn tərbiyə edir. Bura özünüzdən artıra bilərsiniz. Tərbiyə edir. Ruhunu isə müəllim tərbiyə edir. Sadəcə birinci hissədə tərbiyə edir ixtisara düşüb. Tərbiyə edir kim? Valideyn. Bu tərbiyə edir kim? Müəllim. Yəni hər iki cümlədə mübtəda var. Və hər iki cümlə xəbərlə əlaqələnir. Demək bu müstəqil cümlələrdən ibarətdir. Şəxsiyyəti valideyn tərbiyə edir. Bu müstəqil cümlədir. Ruhunu müəllim tərbiyə edir. Bu da bir müstəqil cümlədir. Yəni tabesiz mürəkkəb cümlə olacaq bu. 2-yə oyun gəldi, B bəndi. Uğurun sirri səbirli olmaqdır. Sadə cümlədir bu. 3-ə yazırıq C-ni. Qürəbətdə yaşasa da sa plus da Bu təbəli mürəkkəb cümlənin əlamətidir. Deməli, 1-ə uyğun gəldi D variantı. O vətənə qayıtmalı, fəaliyyətini burada davam etdirməli idi. Bax, burada da yenə edik ixtisar olunub. O vətənə qayıtmalı idi, fəaliyyətini burada davam etdirməli idi. Kim qayıtmalı idi? O. Fəaliyyətini kim davam etdirməli idi? Yenə o. Fikir verdiniz, hər iki xəbər o qayıtmalı idi, o davam etdirməli idi. Hər iki xəbər eyni mübtəda ilə bağlandığına görə bu cümlə sadə cümlədir. Ona görə də 3-ə yazacağıq E bəndini də. Yəni 1-ə uyğun gələcək AD, 2B, 3C, E. Davam edək 10-cu sualdan. Mürəkkəb cümlələrlə bağlı uyğunluğu müəyyən edin. Tərəflər arasında bərabər hüququlluq var. Yəni tabesiz mürəkkəb cümlədir burada. Tabesiz Birin grammatik cəhətdən digərinə tabe olur. Bu da tabelidir. Çalışmaq həyat, düşünmək isə işıqdır. Yəni çalışmaq həyatdır, ixtisar olunub, düşünmək işıqdır və müstəqil cümlələrdir. Nə həyatdır çalışmaq, nə işıqdır düşünmək. Hər iki tərəfin öz mütənasib xəbəri var. Deməli bu tabesiz mürəkkəb cümlədir. Birə yazırıq A bəndini. Kim ki çox düşünür, deməli vergüldən Əgər vergüllə ayrılan mürəkkəb cümlələr varsa, biz bu cümlənin tabesiz yoxsa tabeli mürəkkəb olduğunu müəyyənləşdirmək istəyiriksə, həmin vergülü çıxarıb nöqtə qoyaq. Əgər vergülü çıxarıb nöqtə qoya bilmirsənsə, demək o cümlə mürəkkəb tabeli mürəkkəb cümlədir. Baxın, kim ki çox düşünür. Bu cümləni çıxarıb nöqtə qoyaq. Təsəvvür edin ki, belə bir cümlə yazıram. Kim ki çox düşünür Və burada mən ə, cümləni yazandan sonra nöqtə qoyuram. Belə bir cümlə ola bilərmi? Kim ki çox düşünür və fikri bitdi. Olmur. Ona görə olmur ki, davamı lazımdır. Kim kim çox düşünür? Az danışan artıq davamını tələb etdiyi üçün, yəni ikinci tərəfdə nasıl olduğu üçün tabeli mürəkkəb cümlədir. Yəni biz vergülü götürüb nöqtə qoya bilmiriksə, demək bu cümlə tabeli mürəkkəb cümlədir. Yəni 2-yə uyğun gəlir. Buranı səlay 2-yə yazırıq B bəndini. Nitki çox bəzəsən, məqsəddən uzaq düşərsən. Bax eyni məsələdir. Gəlin burdan yenidən yazaq bu cümləni. Nitki nitki çox bəzəsən deyib nöqtə qoyuram. Vergülü çıxartdım, nöqtə qoydum. Olarımı nitki çox bəzəsən deyə bir cümlə olmaz. Deməli mən vergülü çıxarıb nöqtə qoya bilmədim. Ona görə ki, təbii mürəkkəb cümlədir. Səndən soruşmayana qədər özündən danışma. Bu cümlədə nə vergül var? nə və bağlayıcısı var, yəni hər hansı ayrılan iki tərəf yoxdur, çünki sadə cümlədir. Bədənin şəfası dərmandır, ruhun səfası dostdur. Yəni bədənin şəfası dərmandır. Nə dərmandır bədənin şəfası? Dostdur. Nə dostdur? Ruhun səfası. Deməli hər iki cümlənin özü müstəqil xəbəri var və hər iki tərəf müstəqildir. Baxın indi burdan bu hissəni çıxarıb özümlə cümləni qura bilərəm. Bədənin şəfası dərmandır. Fikir tamamilə aydındır qartdım və nöqtə qoydum vergülün yerinə deməli bu təbii siz mürəkkəb cümlədir. Ona görə də birə də uyğun gələcək A e olacaq. E bəndə birə uyğun gəlir. Bu günlü izahlardan bu qədər. Yenə növbəti videolarda görüşərik. Sağ olun.